Bugün sosial şəbəkələrdə Ermənistan tərəfindən güya Azərbaycana məxsus puanın vurulması ilə bağlı xəbərlər yayıldı. Lakin Müdafiə Nazirliyindən bununla bağlı rəsmi açıqlama gəldi. Belə ki, Ermənistan mətbuatının güya Azərbaycana məxsus puanın Verdi rayonunun Arazdəyən kəndi üzərində vurulması barədə yaydığı xəbər qarşı tərəfin növbəti dezinformasiyasıdır. Bu barədə Müdafiə Nazirliyindən verilən məlumatda bildirilib. Qeyd olunub ki, bölmələrimiz tərəfindən havaya heç bir pua qaldırılmayıb. Bildirək ki, Müdafiə Nazirliyinin verdiği məlumata görə hazırda Kəlbəcər istiqamətində atışma davam edir.